Maşınımız W211 kozadır, panorama. Bunun arxa təkərlərinin üstləri içəridir, hər iki tərəfin. Arxa təkərlərin üstləri normadan artıq içəri olduğuna görə təkərlərin hər ikisinin arxası içəridən yeyilir. Biz də bunun arxa təkərlərinin üstlərini çıxardacaq sonra. Gəl. Zabdən çəkil. Qabaqda isə, qabaq safvasında əyrilik var. Safvanı sökmədən, qızdırmadan üstündə. Qabaq sağ təkərin üstü içəridir. İçəri olduğuna görə qabaq təkər də içəridən yeyilir. Və bu qabaq sağ təkər də arxayadır. Arxaya olduğuna görə də maşın sağa çəkir. İnşallah bunun safvasını düzəldəcək. Qabaq sağ təkər arxayadır, onu çəkəcək qabağa. Razval eləyəcək. Maşında nə çəkmə olacaq, nə təkərlər içəridən yeyilmə olacaq. Hamısını zavod ölçülərinə qoyacaq. İdeal şəkildə işimiz olacaq. İnşallah düzəldək. Düzəldəndən sonra hal-hazırda maşının arxa qollarını düzəltmişik, safvalarını düzəltmişik. İndi irəli geri olmağını düzəldirik. Bunu da travesdən, təkərin irəli geri olmağını travesdən düzəldək ki, qabaq sağ təkər arxayadır, sağ təkər geçsin qabağa. Sonra zaştinqi sökməliyik. Hal-hazırda zaştinqimizi söktük. İndi traveslərin təkərin geri olmağını verəcək qabağa ki, maşın təkəri qabağa geçsin, maşınımız sağa çəkməsin. Görürsünüz ki, hətta qolu dəyişiblər, qollar dəyişilib, şaraboy dəyişilib, amma yenə də təkərin irəli geri olmağı qalıb. İrəli geri olmağını düzəldəcək ki, maşın tam ideal şəkildə razvala gəlsin. Panoramamızı düzəltmişik, arxa təkərlərin üstü içəri idi, onları qaldırmışıq, zavod ölçülərinə qoymuşuq. Arxa təkərlərimiz içəridən yeyilməyəcək bir də. Qabaq sağ təkərin üstü içəri idi, onu düzəltmişik, zavod ölçüsünə qoymuşuq. Qabaq sol təkərin üstü içəri idi, onu düzəltmişik. Gəlin ölçülərdə göstərim sizə. Gördüyünüz arxa təkərlərin üstləridir. 12 milli sağ təkərin üstü içəri idi, 1 santi qabaq sol təkərin üstü içəri idi. Onların üstünün içəri olmağını düzəltmişik. Bu da qabaq təkərin ölçüləri. Qabaq təkərin indi hal-hazırda 3 milli, 2,6, 3 milli, 3 milli, ikisinin də üstü içəridir. Qabaq təkərlərin də üstü 1 santi içəri idi. Nisxajdenalarını düzəldəcək, razvalını eləyəcək, bir də təkərdə yeyilmə söhbəti olmayacaq. Təkərin irəli geri olmağını da düzəltmişik. Ondan görə də təkərdə nə yeyilmə olacaq, nə maşında çəkmə olacaq. Sizdə də belə bir problem olarsa bizə yaxınlaşa bilərsiniz. Ünvanımız səhifədə qeyd olunub.